Yevlax polisi cari ilin mart-aprel aylarında tənha yaşayan yaşlı sakinlərə qarşı quldurluq edərək pullarını ələ keçirən dəstə üzvlərini saxlayıb. Onlar əvvəlcədən əlbir olub müntəşəkkil dəstə şəklində tənha yaşayan 3 ahıl Yevlax sakininə zor tədbiq edərək ümumilikdə 10 min manatdan artıq pulu quldurluq yolu ilə ələ keçiriblər. Yevlax rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayət əməllərini törətməkdə şübhəli bilinən rayon sakinləri Ceyhun Qaçayev, Emin İsmayılov, Elçin Rızayev və əvvəllər məhkum edilmiş Amil Gəmbərov saxlanılıb. Dəstənin digər üzvlərinin müəyyənləşdirilməsi istiqamətində tədbirlər davam etdirilir.